نعم، عنوان السعادة، أسباب السعادة، كيف تكون سعيدة؟ Sonra müəllif burada səadətin ünvanından danışır. İnsan necə xoşbəxt ola bilər? Ən təşkur Allah subhanahu wa ta'ala inda ni'am. Birincisi nemət veriləndə şükür etməkdir. Və inda al-musibə tasbir və la tatasakhad, la ta'tarid al-qada al-qadr. İkincisi müsibət üz verəndə səbr etməkdir. Yəni Allahın göndərdiyi müsibətlərə qarşı nə qəzəblənmək, nə nifrət etmək olmaz. Və izə vaqa'at fi ma'siyə tastaghfir. Və günah da insandan günah da baş verəndə mütləq bağışlanma diləyərək istiğfar etməsi lazımdır. Lo nanzur fi ahvalin nas najid anna nas la yakhruju an hadhihi thalathati ashya. Biz insanların halına baxaraqsa görək ki, insanlar bu 3 haldan kənara çıxa bilmirlər. Emma ni'ma sarra və ya nemət içərisindədir. Fa inda sarra la budda an yakun shakir la kafir lin ni'ma. Nemət verildikdə mütləq şükür edənlərdən olmalıdır və nemətə küfr edənlərdən olmamalıdır. Wa tajidu 'inda al-ibtila 'inda al-musiba sabir la mutasakhkhid. Və başına müsibət gələndə isə səbr edənlərdən olmalıdır və bu müsibətə qarşı çıxanlardan olmamalıdır. Və ليس الاشكال في ان الانسان يذنب كل بني ادم خطا لكن اشكال في ان الانسان يذنب ولا يستغفر فلا توجه اللوم الى انسان اذنب ذنبا ثم تاب واستغفر توجه اللوم الى انسان اذنب وباقي على ذنبه ولم يستغفر. Yəni burada iş problem o deyil ki, insan günah etməsin. Yəni hər bir insan, Adəm övladının hamısı günah edəndir. Amma günah edən nə etməlidir? Günah edən Allahdan istiğfar edib bağışlanma diləməlidir. Allah Azza və Cəlləyə dönməlidir. Biz qınağı, yəni günah edib tövbə edənə yönəltməməliyik. Və biz qınağı günah edib günahına görə tövbə etməyənlərin üzərinə yönəltməliyik. Fəhəzi səlatə ənvanı səadə və zıddə nəsələfə səlamə ənvanı şəqa. Bu üç saydığımız şey xoşbəxtliyin ünvanıdır və bunun əksi olan üç əməl isə bədbəxtliyin ünvanıdır. Yəkfurun ni'am. Nemətə küfr eləməkdir. Yətəsəxxat və yətərəd al qada qədər və la yəsbir. Allahın qaza və qədərinə qarşı nifrət edib ona qarşı çıxmaq, buna səbir etməməkdir. Yuqim aləl ma'siyə və la istəğfir nəsəlləfə səlamə və Allahu ələm. Və üçüncüsə günahlar üzərində davamlı olmaq və günahlara görə də Allahdan bağışlanma istəməməkdir. Düzünü Allah